Necə bilirsiniz, bugünə qədər heç kim özünü və ya digərini Allah ismi ilə adlandıra bilməyib. Yəni, heç kim özünə Allah adı və ya digərinə Allah adı verə bilməyib. Yəni, Allah subhanəhu və tealə heç kimə yer üzündə imkan verməyib ki, izin verməyib ki, o özünü və ya başqasını Allah ismi ilə adlandırsın. Hətta baxsaz yer üzündə nə qədər inkar edənlər olub, mülhidlər olub, ateistlər olub, onlar belə özlərini bu adla, Allah ismi ilə adlandıra bilməyiblər. Allah təbaraka və tealə buna izin verməyib. Hətta baxsaz Firavun özünü Rəbb ismi ilə adlandırdı. Özünə Allah deyə bilmədi. Baxın, Allah təbaraka və tealə xəbər verir ki, o belə deyirdi. Fəqalə ənə rabbukumul ə'lə. Dedi ki, mən sizin uca Rəbbinizəm. Fəqalə ənə rabbukumul ə'lə. Mən sizin uca Rəbbinizəm. Rəbb. Özünü Rəbb adlandırdı. Amma Allah adlandıra bilmədi. Yəni, Allah təbaraka və tealə heç kimə izin verməyib ki, özünü bu isimlə adlandırsın. İxlasla.com saytı tərəfindən təqdim olundu.